Вести Дагестан. Danışır Mahaçkala. Axşamınız xeyir, hörmətli dinləyicilər. Dağıstan Radiosu ilə Azərbaycan dilində Mahaçkala 105.6, Dərbənd 104.9, Xasavyurt 101 FM diapazonunda xəbərlər buraxılışını dinləyirsiniz. Mikrofon qarşısında jurnalist Zöhrə Musayeva, rejissor pultu arxasında Mina xanım Mamayeva. Dağıstan rəhbəri Vladimir Vasilyev işgüzar səfərlə Respublikaya gələn Rusiya Hesabat Palatasının auditoru Dmitri Zaytsev ilə görüşüb. Dmitri Zaytsevi salamlayan Vladimir Vasilyev Respublikada dinamik proseslərin başa aldığını, sosial məsələlərin maliyyələşdirilməsinin xeyli artdığını qeyd etdi. Respublikanın Hesabat Palatasının işinə gəldikdə Vasilyev idarə rəhbəri Bilal Cəhbarovun peşəkarlığını qeyd etdi. Görüşdə iqtisadi məsələlərdə müzakirə edilib, yekunlardan sonra Dmitri Zaytsev Rusiya Federasiyası Hesabat Palatasının sədri Aleksey Kudrinin adından Dağıstan Respublikası Hesabat Palatasının rəhbəri Bilal Cəhbarova təşəkkür edib. Respublika rəhbərinin vergi ödənişi məsələlərinə dair keçirdiyi müşavirədə qaz ötürmə sisteminin fəaliyyəti məsələləri gündəliyə daxil edilmişdi. Dağıstanın qaz ötürmə sistemindəki bir sıra obyektlərin istismarı diqqət mərkəzində idi. Vasilyev qısa müddətdə sistemin iş vəziyyətinə gətirilməsi ehtiyacı olduğunu qeyd etdi. Mühafizə zonalarındakı pozuntularda müzakirə olunub. Söhbət magistral qaz kəmərinin yaxınlığında daşınmaz əmlakın tikintisi ilə bağlı idi. Respublika rəhbəri vətəndaşların marağını güdərək qanun çərçivəsində işləmək bizim əsas mövqeyimizdir deyib. Müvafiq sahədə mindən çox pozuntu aşkarlanıb, onlardan 275-i artıq aradan götürülüb. Dağıstanın baş naziri Artyom Zdunov işgüzar dairələrin nümayəndələri ilə görüşdə respublikada həyata keçiriləcəyi planlaşdırılan bir sıra müəssisə və təşkilatların investisiya layihələrini müzakirə edib. Zdunov çıxış edənlərə müraciət edərək layihələrin həyata keçirilməsinin mümkünlüyü formatında nəzərdən keçiriləcəyini qeyd edib. Görüşdə respublika ərazisində həyata keçiriləcəyi planlaşdırılan bir sıra müəssisə və təşkilatların investisiya layihələri təqdim olunub. Qonaqlar Dağıstana fayda gətirmək istəyir ilə Respublika üçün bir sıra vacib layihələrin həyata keçirilməsi işində zəngin təcrübə və imkanlar təklif etdilər. İştirakçılardan biri Mahaçqala ilə Kaspisk şəhərləri arasındakı sahil ərazinin inkişafı üçün konsepsiya, digərləri isə Respublikanın şəhərlərində su təmizləyici qurğuların inşasını təklif etmişlər. Proyekt tam вот этого мастер-плана, ну в целом вот по этому участку я его видел. Его надо довести до значит уровня документа. Иначе мы каждый раз будем метаться, набережная, а вдруг не набережная, какие участки, да, где-то там выход есть со стороны коллектора. Эту работу надо просто начинать. Я такие поручения дам городу тоже самое, архитектору, эту работу надо начинать. Görüşdə iştirakçılar digər investisiya layihələrini nəzərdən keçirmişlər. İkinci Dünya Müharibəsində qələbənin 75 illiyinin qeyd olunmasına hazırlıq məsələləri Baş nazirin birinci müavini Anatoli Karibov və Baş nazirin müavini Ramazan Cəfərovun rəhbərlik etdiyi hökumət müşavirəsində müzakirə olunub. Müzakirədə nazirlik və idarələrin nümayəndələri iştirak etmişlər. Qeyd edilib ki, 9 mayda xatirə vaxtası və ölməz alay ənənəvi yürüşü ilə yanaşı Ümumrusiya hərbi qrafika müsabiqəsi də keçiriləcəkdir. Hələlik Mahaçqala və Buynaksk təntənəli yürüşün keçiriləcəyi məkan kimi müəyyənləşdirilib. Yığıncaqda müharibə veteranlarına sosial dəstək tədbirləri də müzakirə edilib. Novakulidə qara yara ucbatından karantin elan ediləcək. Bu barədə Dağıstanın baş naziri Artyom Zdunov sanitar-epidemioloji komissiyanın iclasında açıqlama verib. Burada Səhiyyə Nazirliyinin federal nümayəndələri iştirak etdilər. Bugündən etibarən Novakulidə ət idxalı və ixracı qadağandır. Hal-hazırda qara yara şübhəsi ilə 5 hadisə qeydə alınıb. Bu şəxslər xəstəxanaya yerləşdirilib və onlara lazımi tibbi yardım göstərilir. Yığıncaqda hüquq mühafizə orqanları tərəfindən baytarlı nəzarəti olmadan mal kəsərək əti qonşulara paylamış şəxsin axtarıldığı da qeyd olundu. Bununla belə Respublika üzrə Rospotrebnadzor İdarəsindən verilən məlumata əsasən narahatlıq üçün heç bir əsas yoxdur. Baytarlıq möhürü olmadan heyvandarlıq məhsulları piştaxtalara qoyulmur. Risk yalnız kör təbii bazarlarda satılan məhsullarla əlaqədardır.
Dağıstan İnşaat Nazirliyində əlillər və əlil uşaqları olan ailələr üçün mənzil sertifikatları təntənəli şəkildə təqdim olunub. Bu məqsədlər üçün Respublika büdcəsindən 300 milyon rubl ayrılıb. Proqramda iştirak etmək üçün subsidiya alanlar ən azı 750 min rubl məbləğində öz vəsaitlərindən istifadə etməlidirlər. Öz vəsaitləri kimi ev ipotek məbləğindən istifadə oluna bilər. Sosial müavinətlərin maksimum miqdarı 1 milyon 722 min rubl təşkil edir. Bu proqram toplanan vergilər hesabına həyata keçirilir. Bu dəfə 16 nəfər sertifikat sahibi oldu. Ümumilikdə 255 sənəd verilib. Subsidiya ilkin əmlak bazarında inşaatçılardan mənzil almaq üçün istifadə oluna bilər. Bundan əlavə Nazirlik mənzil seçimi ilə bağlı hüquqi yardım göstərməyi öhdəsinə götürür. Etibarlı inşaatçıların siyahısı da açıqlanacaq. Baş nazir Artyom Zdunov vətəndaşların qəbulunu keçirib. Qəbulda Dağıstan üzrə səlahiyyətli nümayəndə aparatının federal müfəttişi Aleksandr Stepanov da iştirak edib. Müraciətlər müxtəlif mövzulu olub, onların arasında yalnız şəxsi problemlər deyil, Tilerata və Təbəsaran rayonlarından bələdiyyələrin ayrı-ayrı kəndlərinə vacib problemlərin həlli üçün yardım göstərilməsi barədə məsələlər də vardı. Qəbulda Dağıstan üzrə səlahiyyətli nümayəndə aparatının federal müfəttişi Aleksandr Stepanovun iştirakı o deməkdir ki, bütün müraciətlərə təkcə regional hökumət deyil, federal mərkəz də nəzarət edəcəkdir. Azərbaycanın Dövlət Müstəqilliyi Günü Azərbaycan tarixinin ən mühüm hadisələrindən biri və hər il oktyabr ayının 18-də qeyd edilir. 20-ci əsrin sonlarında SSR-nin süqutu ilə yaranan tarixi şərait nəticəsində Azərbaycan özünün dövlət müstəqilliyini bərpa etməyə müvəffəq oldu. 1991-ci il oktyabrın 8-də Azərbaycan Ali Sovetinin işə başlanan növbədən kənar sessiyası 4 gün müzakirələr aparıb. Nəhayət, 1991-ci il oktyabrın 18-də Ali Sovetin sessiyasında tarixi sənəd dövlət müstəqilliyi haqda Konstitusiya aktı qəbul edilib. Həmin vaxt aktın lehinə Ali Sovetin 360 deputatından 258-i səs verir. Yerdə qalanlar sessiyaya qatılmayıb ya da onun əleyhinə səs veriblər. Konstitusiya aktında göstərilib ki, müstəqil Azərbaycan dövləti 1918-1920-ci illərdə mövcud olmuş Azərbaycan Xalq Cümhuriyyətinin hüquqi varisidir. Konstitusiya aktı 6 fəsil 32 maddədən ibarətdir. 1991-ci il dekabrın 29-da ümumxalq referendumunda məsələ müzakirəyə çıxarılıb və əhalinin 95%-i səs vermədə iştirak edərək ölkənin müstəqilliyinə, suverenliyinə və istiqlaliyyətinə səs verib. Azərbaycanın müstəqilliyi bərpa olunandan sonra dövlət bayrağı, himni və gerbi haqqında da qanunlar qəbul edilib. Mahaçqala şəhər Azərbaycanlılarının Milli Mədəni Muxtariyyəti İctimai Təşkilatı və Respublika Dostluq Evi Azərbaycan Respublikasının Müstəqilliyi Günü şərəfinə dostluq konserti təşkil edib. Dağıstan və Azərbaycan Respublikalarının xalqları arasında mədəni qarşılıqlı fəaliyyətin inkişafına istiqamətlənən tədbirə məhz ağır müharibə illərində Dağıstan Vilayət Partiya Komitəsinə rəhbərlik etmiş Əziz Əliyevin adını əbədiləşdirən abidə önünə gül çiçək düzümündən başlanıb. Sonra dostluq evində konsert proqramı nümayiş etdirildi. Tədbirə Azərbaycan Respublika Hökumətində Diasporalarla İş Komitəsinin nümayəndələri də iştirak etmişlər. Siz xəbərlər buraxılışını dinlədiniz.